Mövcud vəziyyətdə bu qeyri-mümkündür. Bu İran içərisində də öz bir bölünmüşlük var, müxtəlif fikirlə səsləndirilənlər var. İrandan Azərbaycana qarşı bir təhdid fikri səsləndirilənlərlə yanaşı, onlar bugün həm də anlayırlar ki, onların güya ki, müttəfiqlik etdiyi, dəstək olduğu Ermənistan özü bugün İran üçün ciddi bir təhlükə kaynağıdır. Ən başda Qərbin, Amerika Birleşmiş Ştatlarının İran bir şekilde İrəvana alternatif, Rusya alternatif olarak yerleşmesinin özü bu mütləq surette İran'ı nəzərə alarak atılacak bir addım olacak. İran bunun farkındadır. Ermənistan da tarixdə daima müttəfiqlərinə qarşı xəyanət edən bir siması olmuşdur. Bunu Rusya da bilir, bunu Türkiye de bilir, biz Azerbaycan da bilirik. Ve İran da tabii ki bunu doğru şekilde analiz etmektedir. Kaldı ki, əhalisinin %50'si az soydaşlarımız olan bir dövlət, sadece onun rejimi bir Farslar tarafından idare olunsa da, hatta onun o rejimin idarəçilerin arasında da kütləvi şekilde ciddi mənada söz sahibi soydaşlarımız var. Hiçbir şekilde İran bugün bize karşı bu adımı atabilmez, bu onun sonu olur.